Halindeyiz. Kardeşim yakın gelirsiniz. Hiç kim emel etme dünyada seni yapmadı. Başımın üstünde sevdin ama sen. Benim canımsan, kanımsan ama. Halindeyiz. Güzel. Ben bağlayayım her şarapla gelirim. Yakın geliyorum. Her mecliste, her bir işte ay kohumlar olmalıdır hata başta. Her meganda, her gelişte olmamalı şu hata başta. Olmalıdır hata başta. Zer ben atalım çok çetindir. İtirme olma zahmetini. Ata bu şahsiyatı hamısı alın başta. Oğlun, kızın toyunda olmalı. Çok sağ olun, sağ olun. Bakın Afal kardeşim, en çok analar ürəyi gəlirlər. Əzinlə bir arayanda yardı yarından, yar yanda. Qaynənələr xoşbəxt olar, gəlinindən yar yanda. Əzinəm güləsiz, şadlanasız güləsiz, ayatalar, ayanalar, oğul qız toyunu görürsünüz, nəvə toyunu görəsiniz. Ama gözəl günlərdən arzuyurum. Bir yaxın durun, bu gözəl xatirə şəkil çəkdirirsiniz, balalarınızı bu gözəl toyundan. Buyur kardeşim. Uzaqdan, yaxından gələn qonaqlara, qohumlara, dostlara, qudalarına, kirvələrinə bir xoş gəldin edirsə, sonradakı bəyimizə gəlmişə bir xoş gəldin. Kudalığınız, qohumluğunuz daim olsun. Buyur. Amin. Hoş geldin olsunlar. Boşa qayrısın. Aynı boşa qoymasan. Allah boş geldin. Aparsınız. Bəli, bizler de amin deyirik inşallah. Gözəl bir şəhşuh, bir musiqilər gəlir. Xanalar, bibilər, bacılar, analar, babu valideynlərlə gözəl də bir əksiniz. Xanaladır, qudalar. Bak, gözəl də bir valideynlər tək qoymuşsun. Buyurun, gözəl bir musiqilər. Gözləri sardın olsun, sağ gələn, buyurun.
Qazaxıstandan zəng açıb təbrik edirlər öz ailələrlə birlikdə var olsunlar. Subay qardaş bacılara belə gözəl gündən Allah nəsib eləsin. Hansılar ki ailəlidir, öz ailələrlə xoşbəxt olsunlar. Amin. Sima xanımın qardaşlarına, Rəhmanın, Musanın, Akifin, Kamilin, Namiqin, Elmar, Əmrah, Coşqun, Şahin, Elnur, Turan, Eşkin, Arif, Nurlan, Nurxan, Rəşad, Rafail. Göz qız aydın olsun, hörmətli qardaşlarım, maşallah, doğrudan da çoxlu sayda qardaşlarım. Və elə də bacılar var, həm Qazaxıstanda, həm burada olan bacılar var. Bacılarının, Rina'nın, Aygün, Sahibənin, Mevliya, Aybənizin, Ülviyənin, Aksana, Şəbnəm, Arzunun, Günel, Aynurə, Şahnaz, yenə də sahibə Tahirə, Məlahər, Nurlanə və Əminə xanım. Var olasınız, hörmətli qardaşlar, hörmətli bacılar. Elə mən də bəyinizin qardaş bacılarını da deyim, gözlərimiz aydın olsun. İndi adını çəkdiyim Sima xanımın qardaş bacıları. Yaxın gəlirsiniz. Babı gözəl toyumuzu gözəl təbrik edirsiniz. Gözəl rəqslərimizlə, gözəl təbriklərimizlə daha da gözəlləşdirirsiniz. Var olun Mehran müəllim, həyat qardaşım, qardaşı olanlar. Gəlin düşmək gələsin. Düşmək gələsin, işə qarşıdır. Buyurun, hörmətli bacılar, hörmətli qardaşlar.
Ben bir daha qeyd edirəm. Elə bəyimizin qardaşbazları da maşallah meydanımız geniş. Fuad qardaşım. Gözəl şənşox bir musiqilərimizlə yəqin öz rəqslərini təbrik edir. Görürsən sənə cənab. Var günüm, hoş günüm, yanımızdan sən rəfalım. Heç vaxt bayram olmayan, daha da film sən rəfalım. Var günüm, hoş günüm, yanımızdan sən rəfalım. Heç vaxt bayram olmayan, daha da film sən rəfalım. Rəfalım, rəfalım, canlı nəfəs alırsan, rəfalım. Yeah.
Var olasın. Hürmetli kardeşler, hürmetli bacılar. Ve növə bizim Siva xanımın əmlərini, mamalarını şərəfinə qeyd edək. Əmlərindən burada olmayan əmlər də var. Ancaq bu gözəl toyumuzun yarısı olan əmlərindən öz ailələrindən, öz evlatlarından bu gözəl toyumuzun həm zəhmətini çəkirlər, həm də bir əmi kimi iştirak edirlər. Əmlərindən eliz varın, gözün aydın olsun. Aydın əmi, gözümüz aydın olsun. Tahirin, gözümüz aydın olsun. İlfan əmi, gözümüz aydın olsun deyək. Ancaq burada olmasalar da bu gözəl toyumuzu zəngəsini təbrik edirlər. Vaqif əmi, İlqar əmi, elə də elimizin gözəl oğlu, şahid qardaşım, gözümüz aydın olsun. Şahid burada olmasa da onun gəlini, Nazo xanım bu gözəl toyumuzun yaraşıdır. Xoş gəlin, səhvələr gəlinizdir. Gözümüz aydın olsun, hörmətli əmilər, elə də hörmətli mamalar. Mamalarından Dilarənin, Gülbənizin, Zərqələmin, Starənin, Səriyənin, Mahirənin, Nazilənin. Adını çəkə bildiyim, bilmədiyim əmlər, mamalar və kimlər ki özünü Sima xanıma əmi, mama sayırlar, hər birisinin gözlər aydın olsun. Hörmətli əmlər, hörmətli mamalar. Başda Elizbar əmi olmaqla bütün əmlər, mamalar, buyurun, növbə sizlərindir. Demirəm, həyatda elə yaşayım. Ömrüm başdan başa keyfdəmə olsun. Ay qohumlar, deyirəm, həyatda daş da daşıyım, tək bu dünyada canımız sağ olsun. Çağlar gözəl ola bu çağlar kimi, təbim də qaynaya bulaqlar kimi, dayana dövrəmdə Qafqaz dağlar kimi, qardaş, bacılar, canbacaq olar, əmlər, mamalar, növbə sizlərindir. Mehran müəllim, əziz qardaşım var. Səriyə müəllimə, qabal illərin gözəl bir müəlliməsi və gözəl nəvələrin nənəsi. Canınız sağ olsun, gözünüz aydın olsun. Elə də bütün mamalar, əmlər. Hörmətli əmlər, burada olan əmlər var. Elizbarın, Aydının, Tahirin, İlfanın və hörmətli musiqiçilər, gözəl şənşuq bir musiqilər, əmlər, mamalar şərəfə, buyurun. Thank you.
Oh,
olmuşdur. Var olun, hörmətli əmlər, hörmətli mamalar, bəli, Sima xanımın əmlər, mamalar qədər əziz olan dayıları var, xanalar var. Dayılarından dünyasını dəyişən İbad dayısı, ruhu şad olsun, cənnət məkan olsun. Ancaq onu burada bir evladı, Bilal dayı, gözünüz aydın olsun. Rizvanın, İbrahamın, əzizin, vilayətin, təvəkkülün, gözünüz aydın olsun, hörmətli dayılar. Bax, dayı belə olar, adı şəkilə kim başlarında, buradadır. Xanalar, öz ailələrindən, öz xanımlarından, öz var olasınız, hörmətli dayılar. Xanalarından Zöhrə xalasının, Salihatın, Rəsmiyənin, Zərifənin, Gülaranın, Qələmin, Tərlan, Gülcöhrə, Gülandam, Kəbrət, Tamam, Rəviyyə, o cümlədən Midmat xalası. Gözümüz aydın olsun, hörmətli dayılar, hörmətli xanalar. Dağ dağa söykənər, insan da insana mehrəlməli. Onlara da arxa duran oğuldur. Doğdu demiş gözün aydın atalar, Zəbur, İncil, Tövrət quran oğuldur. Ay seyid, hər kimin həyatda varsa da oğlu, artar günü gündən dövləti pulu. Qardaşın qardaşa bacının da qolu, düşmənə zərbə vuran oğuldur. Var olun hörmətli dayılar, hörmətli xanalar. Dayılar öz xanımlarınla, öz ailələrinlə, elə də xanalar öz həyat yoldaşlarınla. Yaxın gəlirsiniz, var olun Mehran müəllim, Ayaz qardaşım. Buyur qardaşım. Allah qoşa qarsın, oğlu qız da olsun qarşı. Onların böyük torunu görməyə, onlar üzərlə qarşıqlaşmamışam. Allah xoşbət eləsin. Axı burada çoxlu sayda mən dayılarım, çoxlu sayda xalalar adları qeyd elədim. Yaxın gəlirsin, gözlə təbir ki, dayılar, xalalar, bilirəm ki, zəhmət çəkirsiniz. Var olun, hörmətli xalalar, hörmətli dayılar. Analarımızın da bir xeyir duasını işləyək. Şübət olsunlar, oğlu qız olsunlar, yarlansınlar olsunlar. Şübət olsunlar, oğlu qız olsunlar, can deyib can işsinlər, növəli nəticə olsunlar. Sənin qalan qalmazsınlar, yaxın gələk. Allah qubanları öz istədikləri kimi dünyanın nəcə gözəl naz neyməti var, Allah bu qubanlara, bu qubanlara qismət eləsin. Oğlu şəhli olsunlar, yaryanlardan olsunlar. Allah onlara nə kim istəyir, nə evləri olardı onları çatırım çoxdur. Sağ olun, sağ olun. Var mı yeri təbrik eləmək istəyirsiniz? Qoşmaq olsun. Xoşbəxt olsunlar, qoşa qarsınlar. Ürəklərindən nar keçir, hamısını Allah çatdırmış olsun. Var olun, hörmətli musiqiçilərimiz buyur. Dayılar, xanalar, şərəminə gözləmək musiqilərimiz. Allah sənə qurban olsun, namama amanəyəm. Allah sənə qurban olsun, qazirini amanəyəm. Düşmənimiz qoykar olsun, gönülləri sən şad eyləm. Gönülləri sən şad eyləm. Düşmənimiz qoykar olsun, gönülləri sən şad eyləm. Gönülləri sən şad eyləm. Mən qabalım, anasiyəm, sənə qurban olum. Qabalım, anasiyəm,
Thank you.
hörmətli dayılar, hörmətli xanalar, bir daha gecimiz aydın olsun. Allah mübarək eləsin. Bəli, bu gözəl toyumuza, gözəl evimizə Balakəndən gələn ailənin dəyəri qonaqları. Xoş gəlmişsiniz deyirəm. Elə Balakəndən gələn qonaqlardan Fikrətin, Raufun, Cavad xanın, o cümlədən Qəbiş. Hörmətli ailənin dəyəri qonaqları. Hər zaman Balakəndən özü bərbaq belə gözəl toylara, gözəl günlərə. Elə bizlər də Balakənə gedəndə toya nişana gedək. Hörmətli Balakəndən gələn qonaqlar. Buyurun, növbə sizlərində. Gel görün bana, emin ol hele. Dostum bize konak gelse, kız keserim, yüzü kurban. Var usta. Mert oğlanın bir teline mabetlerin yüzü kurban. Vurgunam şehre, gezele, hani şakatılar güzele. Hayatı temiz gözele, gözellerin yüzü kurban. Buyurun, hörmətli qonaqlar. Hər zaman Balakəndən özü bəri gözəl toylara gözəl günlərə gəlirsiniz. Akşamınız xeyir, toyunuz mübarək. Mən həm Qabarlı, həm Balakəndli qabaq şöyrü, həm Qazaxıstanlı. Amma vətənimə qurban olum. Səməd Vurğun deyir, vətəni sevməyən insan olmaz. Olsa ol şəxsdə vicdan olmaz. Yəni, doğulun torpağı sevməlisən. Ona görə ki, doğulun torpağa gedən gedirsən. Bəkir, həqiqətən, sıraha gün yoldaşım deyir Fındıq bağda. Qoşları kəsək, Bəkir gətirək, deyir. Burada bir böyük ad günü edir. Fındığı sevdi, unutmanı. Ton yarım, iki ton fındığı nə deməkdir? Bax, vicdan haqqı, bax, sırayla o qapı olur. Hazırlaşın. Bir Uzeyr Mamoğlu'nun o xəbəri yoxdur, onun arxasında oğlan durur. Nə bunlar? Kamil, Kamil senin de sağa sola pavarot yolan değil. Sen eli geçtin, Uziyer kırakta kaldı. Bu bala benim, kız bala benim, gözüm ışığıdır. Kamil, sen de benim bebeğimsin. Ne demekti? Bir gölde iki insanı sevmeye çok çatırdı. Hakikaten sen kadını çok istedim. Mənim oğlum Babəkin bacınağıdır. Elə bil ki, bizim evə gelində soruşmur. Valla, götürür kebab özü çəkir, bizə deyir, gəl yiyək. Buna zeylonudur. Elə ailənin oğludur. Mən bir yezləmizi incə tanıdım bununla. Həqiqətən. Bana göydən. Yəni, Kamil qardaş, hər iki tərəfə Allah xeyir versin. Mən bugün o qədər şadam, həqiqətən. Bu mənim bacıoğlu qardaşım. Mamoğlu, həqiq Priyamoy qardaşdır, sən də söhbət yox. Daha burada ölmək var, dönmək yox. Hər iki tərəfə xeyir versin, varların xeyir şirə Allah mübarək eləsin. Bəyin sağ əli, bəzi adam sonra qoy olur. Sağ əli, sol əli qoy. Qalan cavanların başına. Qoy həmişə qabalı toya gələk, Qazaxıstanın, Balakəndin qardaşı. Bax, sizi də bəki belə görür, gözəl, həqiq. Mən sən böyük hürmətim var. Elə də bu mənim baza oğludur. Sağ olun. Xanzadə Allah rəhmət edir bütün bizim kesimlərimizə. Olanla körpə eti dağda olmuşsun. Sağ ol oğlum, həqiqətən. Gözəl səsin var. Gözəl günü səsin var. Həmişə gözəl balalar sağa qismət olsun. Toylar qismət olsun. Mübarək olsun.
Aziz ve hürmetli qonaqlar ve qohumlar. Hamınız hoş gelmişsiniz. Bir zamanda ben de hoş gelmişim. Ben de Balakən rayonundan gelmişim. Yani bu ailəni yani bugün toy məclisi hamıları təbrik edirəm. Aksakallar deyir ki, sivarlara toy olsun, hamıya qismət olsun. Bugünkü günü mən çox şadam ki, sivarların toyudur. Ona görə də burada, mən orada var. Çox sağ olun. Güzel bir Azərbaycan tanımına karşı olmuş. Azərbaycan tanımına. 584 nömrəli operi kimimsə karşı olmuş yol desin. 584 nömrəli operi. Thank you.
daha qədəmləriniz barək olsun. Hər zaman toylara gözəl gəlin. İnşallah görüşürüz. Var olun. Hər vəxtli qonaqlar, qohumlar, bir daha Allah toyumuzun barək eləsin. Bəli, növbəti sağlığımız ailənin kirvələri var. Sözsüz ki, müsəlman dünyasının ən gözəl müqəddəs qohumluğun biri də kirvəlikdir. Kirvələrindən Vəli kirvənin gözünüz aydın olsun. Elvindir, Ruslandır, Rovruzdur. Hər vəxtli ailənin dəyəri kirvələri. Kirvəliyiniz, qohumluğunuz daim olsun. Hər zaman belənçinə evlatlarınızın gözəl toylarında, gözəl günlərində. İndi mən xayiş edərdim. Vəli kirvədən, Elvindən, Ruslandan, Noruzdan, xanımlarla, ailəliklərlə yaxın gəlsinlər, gözəl təbrik eləsinlər. Və o cümlədə operatorumuz. Deməli, hörmətli qohumlar, qudalar, əzizlər. Sima xanımın o gözəl saç düzümünə görə mən elə Sahibə xanıma çox sağ ol deyirəm. O hər zaman Babilənçinə elimizin, obamızın gözəl toylarında xanımların saçının Babilənçinə bəzəyinə düzəyinə var olsunlar. Sahibə xanım var olasın. Amin. Və elə də bu gözəl toyumuzu Sima xanımın bacıları Rina, Aygül xanım zəng edib təbrik edirlər, var olsunlar. O cümlədən qardaşı Rəhman canlar sağ olsunlar. Buyur. Xoşbəxt olsunlar, yanımda olsunlar. Var olun, hörmətli kirvələr, əzizlər, qardaşlar. Hər zaman evlatlarınızı gözəl toylarında, gözəl günlərdə. Hörmətli musiqiçilərimiz, gözəl şən şov. Maşallah, baxıram, artıq üzəyində verilmişdə hazırdır. Var olun. Gülün mənim, mənim olsaydı, yarım mənim, mənim olsaydı. Gülün mənim, mənim olsaydı, yarım mənim, mənim olsaydı. Hey!
sana şeref olsun. Var olun, bak beni oynamak lazım da eşk olsun çevrelerimize. Canın sağ olsun. Ay var olasınız. Demeli üzeri aileli dostlar var, Fuat kardeşim burada. Elə məclisə gələndə gördük ki, Telmandı. Nurah kardeşim, var olasınız. Məhiyyədin müəllim, var olasınız. O cümlədən alim. Var olun, hörmətli dostlar. Bak, belə evlatlarımızın hər zaman gecə toylarında. İndi mən xahiş edərdim Məhiyyədin müəllimdən, Murad kardeşimdən, Telmandan, elə də alimdən. Buyurun, hörmətli. Ailəvi dostlar, canınız sağ olsun. Məhiyyədin müəllim, buyurun. Varsa zirvəm, dağımdır, bu dünyada yaxşı dost. Arxamdır, dayağımdır, bu dünyada yaxşı dost. Şad günümdə şadlanar, dar günümdə atılanlar. Min əzaba qatılanar, bu dünyada yaxşı dost. Ünvanı ürək olar, hamıya gərək olar. Ancaq, hayf tək-tək olar, bu dünyada yaxşı dost. Alim Mamoğlu, var olasın. Telman haradadır.
Murat Bey. Akşamınız hayır olsun. Ben bugün çok şadım ki Simo babamı yaşamayış bırakıyorum. Simo, sen bir zencim sanmadın. Bir kızım var ki bilmiyorum sensin. Ben sana hayatta can sağlardı buradan. Öz hayat yoldaşımın koşmaktır. Gelecekte hansı arzularını yaşarsın, zarzulara hayır olmanı arzuluyorum. Ve Simo babamın babayınlarını elbette ki bayımızın da babayınlarını tebrik ediyorum, göz aydınlığı veriyorum. Hayatta hemşe Allah da sizi sevindirmiş olsun babayınlarım. Gelecekte sünnet olsun, nevet olsun, babanın da her şeyde şeytanı yapacak sünnetiyorsun. Sağ olun. Tamam. Sağ olun usta. Öz teşekkürümü dilerim. Canınız sağ olsun. Hemşek oralarda olasınız. Sizin güzel arzularınız var. Ben de öz burcamda bir dost gibi, kardeş gibi, bu ziyer kardeşimize, mazlı bazımıza göz aydınlığı verdim. Toyları mübarek olsun. Gün o gün olsun ki gelin getirmeyi Allah kısmet edesin. Ve Simo balamda da öz razılarımı bildirim. Toylar mübarek olsun. Sevgi, mehabbet arzularım. Hayatta birbirlerine güzelleştirmeye nazar etsinler. Çok sağ olun. Çok sağ olun ki mazuriyetinizde göre. En evvel ben Zeyn kardeşimi tebrik edeceğim. Ona göre zaman babasını tövdü. Uşak anadan olanda her bir atanın, ananın arzusu uşağını toyun görmektir. Taş şükürler olsun ki üzere sen babanı toyundur. Şükürler olsun. Ben sana tebrik ederim, gözüm aydın olsun. Sana can sağlığı ve sen yoldaşın, sen benim kardeşimsin. Ve size, sizlere göz aydınlar veriyorum. En zamanda sizin babanıza hoşmaklar veriyorum. Allah hoşmak olsun. Yani. Kuş kanak karışır insan yuvarlığa. Ben uzatmak sizi. Allah sana cezalı. Zaten sana Allah. Onlara koşmakmış. Güzel cür. Yakşı cür hazırlıyorum. Allah'ım. Mizrağını vur tüyle, körlüme bir yanak canım düşür. Yandırıp cismi gönderim açıla, körlüme bir yanak canım düşür. Sal canına kardeş bir tuval eyle. Öyle hamını birbirine mehman eyle. Körlüme bir yanak canım düşür. Bırak öfra seni, üzeri öfra. Canın sağ olsun hem. Bu bana en basit olsun bana hoşmak olsun. Hoşmak olun bana. Allah hoşmak olsun. Cezanına da olun. Hoşmak. Bırak seni. Thank you.
Var olun, hörmətli dostlar, hörmətli qardaşlar. Sözsüz ki, həyatda hər şey borçlu, inşallah o günlər olsun ki, Üzeyir qardaşında öz ailəsində hamaq gözlə toylarına əzləşmək gəlsin. Yenə ailənin qohumlarının əzlərmiş tərəfinə qeyd edir. O cümlədən ilə qudalarının, şəhəmizlər qudalının, həyat yoldaşı Sümüzərmən, var olay şəhəmizdən, canın sağ olsun. Cəmal Qulamın şərəfinə qeyd edəyək, Cəmalın özü burada olmasa da onu burada həvəz edəyən İbrahim Qulabaş, var olasınız. İndi mən xayiş edəyəm, belə şəhəmizdən, İbrahimdən, xanımlarınla, evlatlarınla yaxın gəlsinlər. Mehran müəllim, onu bir bağlandı bir gözəl bir müşahiyyətinlə, qabaldan qıraq olunmaq. Həzə səs ver, gözəl bir çək alın, sağ olsun. Elsiz qalan ellilərin, ellilərinizə qurban olun. Ağırbətdəkilər, gecə gündüz vətən deyən dillərimizə qurban olun. Bol süfrəli buz şirəhli, diz adətli, səhabətli, yer yurdu bərəkətli çöllərimizə qurban olun. Vətən dərdi mənim üzdür, mənim təksim mindir, yüzdür. Ay qohumlar, toy deyilini sağlı sözlü, bax, belə günlərimizə qurban olun. Qoy qürbətə olanlara. İndi mən xayiş edəyərdim. Şəmsdan qudadan yaxın gəlsin ailəsində birlikdə. Eləcə də Cəmal Quda burada olmasa da İbrahim Quda yaxın gəlirsiniz. Bəkir usta, bəlişin, xayiş olunur ki, tortu kəsəkdə, o da bu sağlıqdan sonra... Olur, olur, inşallah. Şəmsdən, yaxın gəl gəl qardaşım. Şəmsdən, əmi gəl yaxın. Emran Quda da burada olar yəni, elə deyəm, Aizir. Gözünüz aydın olsun. Qudalarınız, qohumlarınız var olsun. Buyur. Allah xoşbəxt eləsin. Xoşbəxtlərin xoşbəxti olsun. Hər anlı axşamınız xeyir olsun. Cəmalın tərəfindən gözünüz aydın olsun deyirəm. Tərif keyirəm. Öz tərəfindən də deyirəm. Xoşbəxt olsunlar. Ürəyiniz istəyən kimi. Oğullu, uşaqlı, nəvəli, nəticəli. Uşaq arsınlar, xoşbəxt olsunlar. Oğul, başlı, gözəl əvvəlcə bir şəhəm bir mahallar olmasın. Başlısın. Oğul, oğul, buyurun, gözəl bir müzikləsin. Rekizini şükür. Thank you.
bir teyma göre geldim. Ama şöyle mi? Tehdit ama şöyle.